2020-ci ildə biz Qarabağda qələbəmizi təmin etdik. Müharibə vətən müharibəsində Azərbaycan xalqı böyük bir qələbə əld etdi və 2021-ci il bu qələbənin möhkəmləndirilməsi, gücləndirilməsi ilə oldu. Yəni bilirsiniz ki, vətən müharibəsindən sonra da Ermənistan Azərbaycana qarşı bir sıra revanşist bəyanatları səsləndirirdi. Amma biz siyasi baxımdan müxtəlif görüşlər keçirərək bir sıra beynəlxalq platformalar çərçivəsində Azərbaycanın yaratdığı yeni reallığı qəbul ettdirdik. Yəni hesab edirəm burada Rusiya səfərlər, orada keçirilən görüşlər, digər bir mühüm məsələ isə mən hesab edirəm ötən ilin sonunda cənab prezidentin Avropa İttifaqında keçirdiyi görüşlərdi. Yəni biz artıq gördük ki Avropada Azərbaycanın yaratdığı reallıqla barışır və Azərbaycan ıı, bu siyasətini uğurla davam etdirir. 2022-ci il cənab prezident tərəfindən Şuşa ili elan olundu. Bilirsiniz ki, Şuşa həm də Qarabağ xanlığının paytaxtı olubdu və bura həm də bir çox dini tarixi abidələrlə zəngindir. Burada artıq bir çox tədbirlər həyata keçirilibdi. Artıq bizim bir neçə məscidimiz təmir olunubdu. Eləcə də burada festivallar keçirildi. Yəni Xarı Bülbül -Bül festivalının keçirildiyinin biz şahid olduq. Vaqfın məqbərəsi bərpə olunması, burada digər istiqamətlərdə də işlər həyata keçirilir. Biz bu il Şuşanın 270 illiyini qeyd edəcəyik və Pənaharxan tərəfindən o dövrdə bu şəhərin əsası qoyuldu və bu baxımdan bu sərancam xüsusiyyət əm daşıyır. Və artıq tədbirlər planı da hazırlanıb və burada əsas məqsəd dolundan ibarətdir ki, Qarabağın xüsusilə də Şuşanın Azərbaycan şəhəri olduğunu biz bütün dünya ictimaiyyətinə tanıdırıq. Bir də burada Şuşanın nə dərəcədə əhəmiyyətli olduğunu Biz cənab prezidentin 31 dekabr yeni il münasibəti ilə, dünya azərbaycanlılarının həmrəylik günü münasibəti ilə müraciətində də gördük. Ötən il e, təkcə cənab prezident özü 7 dəfə Şuşa səfər edibdi. Özü çıxışında da bunu qeyd etdi və bu da cənab prezidentin özünün Şuşa şəhərinə verdiyi və bu məsələni bilavasitə xüsusi diqqətdə saxladığının göstəricisidir.